Mən Həmidli Elgün Məhəmmədoğlu, Yasama rayonunda yaşayıram. Bizə qarşı atabala 4 nəfərə tələcüzlük edib küllü miqdarda. 120 min mənə, 20 min Əliyev Sabirə, 30 min Amerika dolları Həsənov Asifə və onun oğluna 40 min Azeyin tələcüzlük edib, bizə qazanç vermək adına alladıb. Bir ildir cinayət iş açılıb, Yasama rayon polisləri bizi yani konkret koyublar karuselə, fırrada gedirlər. İşi uzada gedirlər. Hər bir sübut var. Səs yazısı var, şahidlər var. Yəni bu 4-cü müstəntiqdir, 4-cü müstəntiqdir. İdarədə də 26 dənə müstəntiq var. Mən belə fikirləşirəm ki, bu 26-sını da görəcəyik. Burada bir dənə savadlı adam deyir, təzə istintaq rəisi gəlib, mənə deyir ki, siz şərik olmuşsunuz, deyirəm, yox, deyir, şərik olmaq deyir, şeydir, cinayət. Prokurora deyirəm, prokuror deyir ki, yalan deyir. Bir ildən sonra prokuror da bizi qəbul elədi. Prokuror da qəbul oldu. Prokuror deyir, polis düzgün yazsın, düzgün istintaq aparsın. Mən də qol çəkim ittiham haqqında, ittiham haqqı keçsin məhkəməyə. Sən, polisin burada maddi marağı nədir ki? Bax, bunlara yəni himayədarlıq eləyir, uzadır bu boyda. Yəni, bunların niyyəti nədir də? Bu 4-cü müstəntiq deyir ki, bir ayda da təzə müstəntiqdədir, hələ də bir şey yoxdur. Bu işi müzakirə çıxardılar. Nəyin müzakirəsinə çıxardısı? Qarabağla Ermənistanın müharibəsi deyil ki, bu müzakirə çıxardılar. Hər şey ortadadır, biz gedək cəmaatı gətirək, kimsə özünə durğuzaq. Hər bir sübut var da. Mən o idarədə yasamadan cənab nazirdən xahiş edirəm ki, o idarədə yoxlama aparsın. Görsün ki, vətəndaşlar, bu polislər, yəni dövlətə inamı sıfıra salıb da, heç nəyə salıb. Mən yəni bu polisdə bir dənə savadlı adam görmüşəm, kişi kimi də kişi qanuni. İsmail Əliyev görmüşəm, Bakıya baş postasının istinaqı rəisi. Sağ olsun qanuni həmişə köməkli göstərib, amma indi fikirləşirəm ki, onu da yəqin ki, bacara bilmədiyi şeylər var da. Bunlara, yəni, işi konkret düzgün istintaq aparmırlar da. İkinci ilə keçib ki, bu iş yekunlaşıb məhkəməyə gedə bilmir. Bunların yəni marağı nədir də, məqsədi nədir bunların? İstintaqın gedişatı nə yerdədir? Təqsirləndirilən şəxs barəsində? Təqsirləndirilən çatılır vaxtı məhkəməyə. Kimdir onların? Başlayıb Bağırov qalib, Bağırov sahib Atabala. Smetan sıx işlədirlər. Onlar da çöldə azadlıqda rahat gəzirlər. Yəni məndə olan məlumata görə şikayət eləmişəm. Məhkəmədə də 7000 azəyin verdi, buraxdılar. Məhkəmə tutmadı. Çünki məhkəmə də sübutu gizlətmişdilər. Məhkəmə niyə tutacaqdı? Bugünkü gündə siz mənim maşın satırsınız, bunun təkəri yoxdur, karofkası yoxdur. Qəbul eləmərsiniz ki, sən də işi gətirib prokurora verirsən, işin içində sübutlar yoxdur. Gizlədirsənsə prokuror da buna qol çəkməyəcək də. Prokuror özü mənə qəbul elədi, dedi, istintaq işi düzgün aparsın, yazsın, gətirsin, versin, mən niyə qol çəkməyim ki? Deyir, mən bəraətli işə qol çəkmərəm, düz deyir də. Mənə lazım deyil iş gedib bəraət alsın. Hər bir sübut var da, polisin burada niyyəti nədir ki? 4 nəfərə pul atılıb. Sizin özünüzün pulunu atsalar bu hakimiyyətdəkilərin, onlar nə edirlər? 300 minə yaxın pul atılıb 4 nəfərə. 2 nəfər dələduz çöldə gəzir. Bu sabah suyunu bu işə baxılmasa, yekun qərarda mən cinayət törətsəm, bunun səbəbkarı Yasama rayon polis idarəsidir. Çünki mən nə edəməliyəm? Mənim bu boyda pulumu yiyib atabala şərəfsizlər çöldə gəzəcəklər. Baxsın da polisdə hər bir sübut vermişik də. Kiməsə şər atmalıyam. Hər bir sübutu təqdim eləmişəm də. Polis prokurorluğunu sınatır, prokurorluq polisini sınatır. Polis işini düzgün aparsın. 4 nəfərə qarşı eyni adla, etibardan sui-istifadə olunub, dələcizlik olunub. Bu iş gedməlidir məhkəməyə, başqa yoxdur. Bezin tökə özümüzü yandıraq. Da qazilər özünü bu boyda yandırdı, bəs eləmədi bunlara. Deyəsən, xoşlarına gəlir bunların vətəndaş özünü yandırsın. Mənə də qardaşım ehtiyatlı olan zabitdir. Biz də vətənimizi, millətimizi sevirik. Amma ki, bu məmurlar, bu polislər bizi dövlətə qarşı inamı sıfıra salır. Belə şey olmaz axı. Mənim xahişim odur ki, yüksək vəzifəli məmurlardan ki, bu işə göstəriş versinlər, sübutu ilə, faktı ilə, mən demirəm kimisə şər atmaq lazımdır. Bu iş getsin məhkəməyə. 4 nəfərə küllü miqdarda qədər pul atılıb, hamısı sakit durub göz yumurlar. Polisi də hamı tanıyır da. Mən də bilən 4-cü müstəntiq deyir ki. İndi hal-hazırda iş hansı müstəntiqdədir? Rahil Əliyevdir. Abşerondan gəlib. Abşeronda 8 dənə polisi çıxartdılar. Abşerondan gəlsin, cənab nazir göstəriş versin, yasamalıqla yoxlama aparsınlar. İstintaq rəisi getdi, tədqiqat rəisi getdi, EVS-in rəisinə baxışım medal düşürdü, niyə getdi? 3 dənə serjant getdi, gəlsin yoxlama aparsın da, görsün ki, yasamanın polisləri neyini. Hər şey göz qabağında da səs yazısı var, şahidlər var, 4 nəfər var. Təqsirlənilən şəxsin özü deyir ki, bu qədər pul almışam, qaytarmışam, qaytarmağını sübut eləyə bilmir. Bunlar dələcüzün tərəflərinin tərəfini tuturlar. Belə olmaz axı, indi əlimizdə benzin götürək edək, özümüzü yandıraq, Avropada baxsın ki, vətəndaş özünü yandırır. Cinayət işinin başlanması, məhkəməyə göndərilməməsi. Hakim, prokuror deyir ki, yetərində sübutlar olmalıdır, onu da istintaq verməlidir mənə. Onu da polis araşdırıb verməlidir. Yəni bu iş bir ildir, müzakirə çıxa bilmirdi, indi çıxır. Mən unutmasınlar ki, bizi karuselə mindirib fırladanlar, o kresloda da bir gün minib fırlanacaqlar.
Eldar Mahmudovları görmüşük, Nəcməddin Sadıqovları görmüşük. Yəni bu vəzifə kreslo həmişə yoxdur, amma kişilik yaxşı bir şeydir. Mən bunu şəxsən Bakı başbaşında İsmail Əliyevdə görmüşəm. Yəni qanuni formada sağ olsun, köməkliyini eləyib. İndi də mən deyirəm, indi bu yəqin ki İsmail müəllimi də bacarmadığı şeylər var da. Kimsə əlbət sindak rəisi olsun, başqası olsun, əlbət kimisə adamıdır, kimisə qohumudur. Söz keçir, nə istinaqı rəisi qəbul edir, nə müstəntiq telefonu götürür. Mən işi gedib şəhər prokurorluğunda soruşuram telefondan, bir də Dağışlar Nazirinin kuratorundan. Təsəvvür edirsiniz də, mən Yasamalda qalıram, oradan gedirəm Dağışlar Nazirinə, bir də şəhər prokurorluğunda, mənim işim nə yerdədir? Ki bu reşetlərdən soruşmaq olmur, bunların işi var, istinaqı rəisinin işi var. Mən Əliyev, bəli, bəli, mənə də 20 min manat alıb, atıb, mənə də eyni addan, mən deyəcəyim sözlərin hamısını Elgün Həmidli dedi. Yəni, mənə o qədər də ehtiyac qalmadı. Nə deyəcəyim bu sözlər var isə Elgün Həmidli dedi. Yəni, hələ mən bugünkü günə təzə gələ bilmədi. Yəni, bugünkü gün indi təzə müstəntiq dəyişilib. Hələ mən onun üzünü görməmişəm, hələ mən tanımıram. Kimdir, nəsidir, hələ mən bir dəfə çağırmayıb ora. Yəni, nə bilim, biz dövlətimizi, millətimizi sevən adamı. Mən bu dövlət üçün qulluq eləmişəm, yəni döyüş bölgəsində də olmuşam. Mən hər dövlətimdən də mənim gözlədiyim şeylər var da, dövlətimdən haqqı, ədaləti gözləyirik. Siz ki, təhsil verdiyiniz mi, pul verdiyiniz, sizdən pul adam, etiraf edirmi ki, sizə həmin pulu alıbsınız? Bəli, bəli. İminli şəxsən Qarabağ qazisinin yanında vermişəm, dostumdur, tanıdığımdır, Elxan Aslanov. Onun yanında vermişəm, özü də təsdiqləyir ki, bəli, onun yanında veribdir. Sayıb, o da görübdür. Səs yazısı var, bizdə gəlib. O kağızda yazılı var. Səs yazısı var, bizdə gəlib evdə deyir ki, kəşf mən sənin pulunu bankdan pul götürüb qaytarardım, sənin vəziyyətini, bilinən vəziyyətin pisdir. Bunları qaytarmaq imkanı var mı? Yəni... Bəli, var. Mülkləri var, bu dəqiqə satışa çıxarsalar 500-600 minlik mülkləri var. Amma nə satmaq, nə qaytarmaq, nə bilmədim. Polis deyir ki, mən sənin arxandayım, narahat olun. Arxandayım deyir, yəni bu, belə çıxır. Yəni belə çıxır, narahat olun. Bir ildir edib fıradırlar, sağ olsun. Biz də bu ölkəm vətəndaşıyıq da, biz də məsələn, ölkəmizi, vətənimizi sevən adam, nazirimizi sevənik, prezidentimizi sevənik. Yəni bu haqsızlığı da görmək istəmirik da biz. Sonda buradan müradiyyətim. Sonda müradiyyətim buradandır ki, mən ədalətli iş aparılmasını istəyirəm. Yəni ki, bəsdir, ikinci ildir ki, istintaq aparılır. Bu nəyin istintaqıdır? 4 dənə epizod var, sübutlar da göz qabağındadır. Bu nəyi uzadır sizə siz? Cənab nazirimiz ədalətli adamdır. Mən ümidvaram ki, bu işə baxılacaq, göstəriş veriləcək. Başqa bir şey.